daha qütblərimiz günəşdən uzaq, daha bar gətirməz kolumuz bizim. Sənin mən adında vərdişinə bax, adətdən düşübmüş yolumuz bizim. Yalandan bağbanın haqqına girmə, de ki, bu torpağın bəhəri yoxdur. Bağla pəncərəni, günəşi görmə, deyin ki, gecənin səhəri yoxdur. Ayrılıq oyunu oynayaq yenə, qəlbini hayandır, odu olmasın. Qapan otağına, qısıl evinə, sakit dur, sevginin adı olmasın. Gözlədiyin yerdə yatıbmış saat, yanlış yola imiş aldığın bilet. Bir zaman ömrümə gəl dedim, heyhat. Tərgit vərdişini, haqq yoluna gedin.